Təəssüf bu əhvalatda məhv olan bir şey var. Kostümün geyinəndə səni xilas etməyə gecikir süper qəhrəmanın cümburiyalıq. Daim piyanlıq bu bax meldən ayılmağa vaxt ver mənə gərəkdi yandım biraz. Huzurdan Elvis TV'də bad news CV'ndə qəbulsuz işsiz və məyusluq dindirsələr bildirmə məqlubsan sən bussan nəfsuslar olsun məsbussan qəbullan məcbursan. Mən istifadə müddəti bitmiş bədənin girovu tək istəyim huzur bir ovuc yenə həyat minotumda yemişəm dilotu sənsə mövzuya biznes qıraxsan biznes klassan amma rulda keçinib təyyar evin pilotu həyatın kimlərinsə öhdəsində siktirib yaxınların bu halıvı görməsinlər istəyirsən hər şey yalan oyat bu yuxudan geriyə qalan hayatım paranoyak burada gençliği öz gölgesinden diksinir. 1-2 sana maraqlıdır gece vaxtı kapımızdaki 1-2-imdə açıq kilidi 3-4 kapını ölmədən öncə örtməlisən göt 5-6 bədənin səhli şartır 7-8 Efraim təhdət şuuru bundan dəhşət verici rəsmi 9-10 son sözlərvi demə desən belə eşitmirsən burada etkin olsuz da. Salam balaca, tanış ol bu dünyada o qəhbədə amma əl ver bir problem verir həl vermir. Bu sahilə daima səndən naliyyət gözləyən dairə biraz sərt, biraz mülayiməm. Onlar sənə pop sürdən uzaq olmağa aşılar amma durumun aşikar çətin qalmağın arjinal arvadın arzusu növbətini dölləməkdirsə on uşağın doqquzu göbələkdirsə məncə problem vajinal gecə olmadan qarşısına al gecə otağa balışına heç olmasa başına al yat, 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 yat doyanaca səni dünya daha kötü başlı yer olanda oyadaran ayı çəkirəm bu səni necə qəbətdiyimə dair ailəvə yazdığım məktub getdi bar etiraf İşim silsilə murder məktubun ön sözü isə hazırlaş növbətdirsən ölməlisən 1-2 sənə maraqlıdır gecə vaxtı qapımızdakı 1-2-imdə açıq kilidi 3-4 qapını ölmədən öncə örtməlisən göt 5-6 bədənin səhli şartır 7-8 Efraim təhdət şuuru bundan dəhşət verici rəsmi 9-10 son sözlərvi demə desən belə eşitmirsən burada etkin olsuz da